Salamlar, videoya nəqliyyatla başlayaq. Amma belə bir şey də var ki, başlasaq qutara biləcəyim. Çünki nəqliyyat, gəlin nəqliyyatımızı nə iləsə müqayisə edək. Təsəvvür elə ki... Təsəvvür elə ki, nəqliyyat barədə negatif düşüncələri və vərəqlərə yazırsan. Nəqliyyat barədə negatif düşüncələri... Aha. Başlayaq. Mən... Bir dəqiqə. Biz bunu başladıq, görsən qutara biləcəyik. Və o vərəqlərin çəkilərinin toplamı bura diqqətlə qulaq as. Çünki müqayisə edəcəyim şey o qədər uzundur ki, sonuna yaxın nə ilə müqayisə elədiyin yadından çıxa bilər. Nə? O vərəqlərin çəkilərinin toplamı. Nə? O vərəqlərin çəkilərinin toplamı. Ay sağ ol, o vərəqlərin çəkilərinin toplamı dünyanın ən hündür, ən iri binasında olan bütün əşyaların, orada olan bütün insanların, tikintisində istifadə olunan bütün materialların, hətta tikintisində azca belə əməyi olan bütün insanların, hətta həmin insanların nəsillərində olan bütün insanların çəkilərinin toplamından ağır olar. Necə ciddiləşək? Yolda çəkdiyim bəzi kadrlar var, onları... Sizlərə göstərib, başqa mövzuya toxunacam. Amma bu video bəyənsə, gələcək videolarımda nəqliyyat barədə daha geniş danışmağa çalışacam. Ona görə videoya aşağıdan like at. La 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 Takla minut. Bu 2 yaşının sürücüsü bilmir ki, belə yolun qırağında saxlamaq olmaz. Hal-hazırda gördüyünüz kimi, bir dayı marketdən çıxır, və harası tələsi. Qaranlıqda, maşınların elə çox olduğu yerdən yol keçmək istəyir. Özü ehtiyatsız bir şəkildə. Belə yol keçməyi cəhənnəmə... Yolun 5-6 addım o yanında piyada keçidi var. Hal-hazırda indi izləyəcəyiniz kadrda 2 gənc ayrı-ayrılıqda bir keçirlər cəhənnəm. Ayrı-ayrılıqda biri qabaqda, biri dalda yol keçirlər. Kuruqda, qaranlıqda. Yəni, bunlar həyatını o qədər dəyər vermirlər. Bilərəm, İndi 10 saniyəlik video göstərəcəm. Bu videoda bilmirəm də, yəni ki, xaricilərdə attraksiyon belə olur. Bizdəkilər attraksiyonu o alət bilmirəm nədir. Onun üstünə biri minir, öbürsü də onu maşın yoluna sürür, olur attraksiyon. Yəni, həyatdanı belə heçə saymaq məncə Atraksiyona dəyilməz. Hə, bir də başqa mövzuya toxunmazdan əvvəl nəqliyyatda Mr. Bean-in multfilmdə rolunu canlandıran sürücülər və piyadalar var. Yaltaqlıq kimi çıxmasın, buradan YPX-yə də təşəkkürlərimi bildirəm. Sağ olsunlar ki, bəzi... Sözünə layiq olan sürücülərin əziyyətini çəkirlər. Hər nəysə, məktəblər də açılır fevralın birindən. Düzdür, biz yox ibtidailər, amma olsun. Sizə 100% əminliklə deyə bilərəm ki, uşaqlar bu xəbəri eşidəndə qəribə hisslər keçirdiblər. Yəni, onların həmin hissləri keçirdəndə etdiyi hərəkətlər bundan artıq ola bilməz məncə. Mən bu videonu hansı sayta yükləyəcəm? Hansı? YouTube. Ay, sağ ol, YouTube-a. Azərbaycan YouTube-una deyirlər Astu. Bu Astu bir aydan fərqsizdir. Hər ikisi indi hal-hazırda qış yuxusundadır. Bir də videonu bitirməzdən əvvəl bu videonu rəfin çəksə, bəyənərdisən.